21.01'de. Buyurun Nuram. Anar Memmedov deyəsən lirik bir mahnı ifa etmək istəyir. Görək özü haqqında nə söyləyəcək Anar? Tamaşaçıları və müəssiflər heyətini salamlayıram. Mədəniyyət və İncəsənət Universitetini bitirmişəm. Hal-hazırda Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasının solistiyəm. İfa edəcəyim mahnı Ay Gecikən Məhəbbətim. Heç kəsə gecikən məhəbbət arzu etmirəm və mənə də gecikən SMS təbii ki arzu etmirəm. Doğrudan da mədəniyyətin göz qabağındadır. İlk iştirakçıydı ki, münsifləri və tamaşaçıları salamladı. Həyəcanlı deyilsən, bu da çox gözəldir. Buyur sənə uğurlar. Və səhniyə Anar Məmmədov gəlir. 21.01 SMS nömrəli bir iştirakçımız. Canlı ifasıyla buyur Anar. Yıllar boyu seni kestim, ay geciken məhəbbətim. Sen yubandın, ben tələstim. Getdi gençlik təravətim, ay geciken məhəbbətim. İllər boyu seni kestim, ay geciken məhəbbətim. Sen yuvandın, ben tələstim. Getdi gençlik təravətim, ay geciken məhəbbətim. Sağa çalardım bu yollarda, ardaydın söyle harda. Bir yaprağım sonbaharda, sarılıra yetim yetim, ay geciken məhəbbətim. Sen əzabsan, gözyaşısan, baxtımın son naxışısan. Bəlkə tale qarışısan, bəlkə deyik səadətim. Ama geciklən məhəbbətim, saç alattım bu yollarda. Ardaydın söyle harda, bir yarpada sonbaharda. Saralıra yetim yetim, saç alattım bu yollarda. Ardaydın söyle harda, bir yarpada sonbaharda. Saralıra yetim yetim, ay geciken məhəbbətim.